Şuşa müəllimi Makedoniya misiyasında demiş ki, valideynlərim məni göydən yerə indirdilər. Müəllim isə məni yerdən göydən alır. Ən əsası da valideynlərimiz müəllim peşəsindən, sənətindən əsas peşə, tacir peşəndən görməmişdir. Yəni, hər şəhətdə müəllimlərə diqqət qarşı olmuş. Və bugün ki, gün münasibətlə, bir də sizin hamınızı, şagirdlərin adından da mərimələr, mən sizi təbrik edirəm. Tək-tək hər birinizin adından, məktəbinizin şagirdləri adından təbrik edirəm. Və bunu bir slaytla sizin müəllimləri, biz məktəbin kateqorilərini təbrik eləmək istəyirəm. Sonra isə şagirdlərinizin ifasında özləri çox özləri təbrik eləmək istəyirəm. Bir də peşə bayramınız mübarək olsun. Thank you.
Thank you.
Thank you.
Alır çatırmadan size güvenmişik biz. Bu dünyanın sinirleri size güvenmişik biz. Alır çatırmadan size güvenmişik biz. Bir iki tanrıca yolda thank you.
getmək istəyirsiniz cənnətə? Niha, sən cənnətə getmək istəmirsən? Xeyr, müəllimə. Niyə? Çünki atam deyir ki, dərs qutaran üçün evə gəlir. Yaxşı. Can, sən böyüləndən almaq istəyirsən? Əlbəttə ki, memar. Özünə ev, üçüncü olmayan ev tikirsən. Heç elə evdə olar mı, üçüncü olmayan ev? Müəllimə, üçüncü də dayanmaqdan yoruldum. Müəllim öldürür adam. Əzizlik qəlbinin parasındadır.
şagirdləri arasındadır. Kövrəlmiş bir səsdir müəllim ömrü. Günəş hərarətli, dağ buxarlıdır. Saçları dalğındır, bəyaz qarlıdır. Övladlı, nəvəli, gözəl yarlıdır. Mehriban bir kəsdir müəllim ömrü. Dünyada hər zaman gözləri toxdur. Ürək ofsunlayan sözləri çoxdur. Həyat dünyanın barında gözləri yoxdur. Odlu bir nəfəsdir müəllim ömrü. Bu ad şərəflidir, ən təmiz addır. Doğmadan doğmadır, ən əziz addır. Nə qədər öyrənsək biz ondan azdır. Sonu yox, sahirsiz immandır müəllim. O gözləri od saçan şəfəqin nuru, sözləri çox aydın durudan duru. Elm qapısının açarı odur, həyatın güzgüsü aynandır müəllim. Dağların başında qarlı zirvədir, qışı da, yazı da ürəyindədir. Ətri gülündədir, çiçəyindədir, həyata boylanan dünyamdır müəllim. Baharı bağbanı, barı meyvəsi, heyvası, alması, narı meyvəsi, bizə həyat verən hər bir kəlməsi öz ana dilimdən laylandır müəllim.